Yaxın Şərqdə geniş kəşfiyyat şəbəkəsinə, o cümlədən kosmik peykələrə malik olan Birləşmiş Ştatlar Fələstinin radikal həmas hərəkətinin İsrailə hücum hazırlığından xəbərsiz qala bilməzdi. Bunu Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova deyib. Diplomat qeyd edib ki, həmas əməliyyatları dəqiqliklə olmasa da, geniş miqyasda həyata keçirilir və bütün bu hazırlıqları peykələrdən görməmək mümkün değildi. Zaxarova xatırladıb ki, Birləşmiş Ştatlar həmçinin Yaxın Şərqdə kiberməkanda baş verən hər şeyi izləyir. Bir il ərzində Amerikalı və məlum vəziyyəti izləməyiblər və ən yaxın müttəfiqinə məlumatları ötürməyiblər.